28 il idi Azərbaycanı barmağından dolayan Rusiyası, Fransası, Amerikası. İnanmıram ki, bu Ruben Vardanyan projesinə bizə yaxşı bir nəsə hazırlasınlar. İkincisidir ki, boşa düşmürəm. Onların ümumiyyətlə Azərbaycan arasından nə planları ola bilər? Əli hə, Seyincxan. Çox məhoq oldu. Düzdür? Hı -hı. Yəni mənim mən, ərazisindən bunlar çıxıb getməlidir. Ərazidən çıxıb getməlidir bu nə plandır Vardanyan gəlir. Aratunyyan gedir, Aratunyyan gedir, Babayan gəlir, Balasanyan gedir, nə bilim, hansısa bir İtyan gəlir, Pişyan gəlir. Heç başa düşmürəm mən. Bu investisiya ilə gəlirsə bu milyarder, o zaman bunun arxasında bir başqa layihə də var. Bu yerdəsinin xarabasında Ermənistan arasında eləsin də, Azərbaycan arasında nə eləməlidik? Səncə buuların sonu olacaq? E? Hı -hı. Sadəcə olaraq Bilmirəm bu nə anlaşmadır, hansı səviyyədə təxmin eləyirəm nə anlaşmadır, kimlərin səviyyəsində. Amma belə yanaşma düzgün yanaşma deyil. Amma elə məsələlər var ki, biz Azərbaycan ictimaiyyəti olaraq onu dilə gətirməliyik. Zaharova da başa düşsün, öz Tupoy, Galichka başı ilə, Şayqusa da, Putinə də, Lavrova da, Leçernikova da, da, mən sevimli Leçernikov da başa düşsün ki, Azərbaycanda belə narahat insanlar var Hı. və bizi üzürsün o 70-ci illərin Azərbaycanı saymasınlar 50-ci ilin Azərbaycanı saymasınlar ki biz S-seriya Moskvadan ağzımızı açıp Moskvaya baxacağıq artıq Moskva yoxdur